Real TV-nin Amerika Birleşmiş Ştatları bürosundan Natiq Nailoğlu xəbər verir. Hazırda paytaxt Vaşinqtonda Ali Məhkəmənin önündə etiraz aksiyası keçirilir və bu etiraz aksiyasına gələnlərin çoxu da qadınlardır. Nəyə görə? Çünki etiraza səbəb ola biləcək Ali Məhkəmənin hazırladığı sənədin ilkin versiyası ictimaiyyətə sızdırılıb. Söhbət qadınlara abortu qadağan eləyən qərarın hazırlanmasından gedir. Belə ki, ötən gün axşam saatlarında Politico dərgisi Ali Məhkəmənin abort əleyhinə hazırladığı sənədin ilkin versiyasını ictimaiyyətə sızdırıb ki, bu da ümumiyyətlə Amerika Birləşmiş Ştatları Ali Məhkəməsi tarixində çox nadir hesab edilən bir hadisədir. Nəyə görə? Çünki ümumiyyətlə Amerika Birləşmiş Ştatlarının Ali Məhkəməsi hazırladığı qərarı yalnız qəbul etdiyi gün ictimaiyyətə açıqlayır. Ona görə də mütəxəssislər hesab edirlər ki, Ali Məhkəmənin ictimaiyyətə sızdırılan bu məxvi sənədini Pentagonun ictimaiyyətə sızdırılan məxvi sənədi ilə, yəni bu hadisə ilə eyniləşdirmək olar. Və siyasilər ehtiyat edirlər ki, abort əleyhinə hazırlanan bu sənədə etirazlar bütün Amerika Birləşmiş Ştatlarını bürüyə bilər. Hələ ki, Ali Məhkəmənin önündə bu cür etiraz aksiyası keçirilir və insanlar axın etməkdədirlər. Söhbət hansı sənəddən gedir? Gedelim ki, təxminən 50 il bundan öncə Amerika Birləşmiş Ştatları Ali Məhkəməsi qərar qəbul edib ki, abort qadınlar üçün qanunidir. Lakin 50 ildən sonra bu sənədin əleyhinə qərar qəbul edilməsinin gözlənilməsi və bunun ictimaiyyətə sızdırılması təbii ki, etiraz dalğasına səbəb ola bilər. Bunu mütəxəssislər və siyasilər bildirirlər. Rəsmi səviyyədə hələ ki, yalnız Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden bir açıqlama edib və bildirib ki, ümid edir, Ali Məhkəmə belə bir qərar qəbul etməyəcək. Onu da vurğulayım ki, hələ ki, ilkin versiyası yayılan sənədin iyun ayının sonu, iyul ayının əvvəlində qəbul edilməsi gözlənilir.